Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ukdeten min lisani yefkahu kavli. Hoş gördük bir daha hürmetli izleyiciler. Söhbetimiz aleyhissalatü vesselamın Nehzül Belağısının 193. hutbesindeydi. Hazreti aleyhissalatü vesselam bu hutbedə sahabesi Hammam üçün təqvalıların xüsusiyyətlərini bəyan edirdi. Yetişdi növbəti xüsusiyyətə ki, Həzrət Əl-Əl-Əsəlatü Vəsəlam buyurdu, Talinə ləəczail-Qur'ani yürəttilunəhu tərtilə. Təqva əhlinin gecə saatlarında məşğul olduğu əməllərdən biri budur ki, onlar gecənin bir aləmində ayağa qalxıb və Allah kəlamını tilavət edərlər. Qur'an-ı Kerimin əzəmətini başa düşüb dərk eləməyimizdə kifayətdir ki, Həşr surəsinin 21-ci ayəsinə diqqət edib və o ayə üzərində təfəkkür edək. Ayədə Allah Teala buyurur ki, لو أنزلنا هذا القرآن على جبل لرأيته خاشعا متصدعا من خشية الله Əgər dağların ləyaqəti, ağlı və düşüncəsi olsaydı, biz bu ayələri onlara nazil eləsəydik, onları Allah Teala xofundan kiçilib və ətrafa səpələndiyinin şahidi olardın. Qur'an-ı Kerimin daşıyıcıları ən şərafətli, ən əzəmətli insanlar hesab olunur. Hədisdə Rasulullah buyurur ki, Əşrəfu ümməti həmələtül Qur'an və əshabul leyl. Mənim ümmətimin ən şərafətli insanları Qur'anın daşıyıcılarıdır. Qur'an oxuyub, Qur'anı öyrənib və digərlərinə öyrədən insanlardır. Hər bir müminin vəzifəsidir ki, bu dünyada Allah kəlamı ilə ünsiyyəti ola, Allah kəlamını öyrədib, Allah kəlamını öyrənib və digərlərinə də öyrədə. Yən bəğlil mümin, əllə yəmutə hətta yətəalləməl Qur'an, əv yəkunə fi təalimi. Hər bir müminə lazımdır ki, ölməzdən qabaq Qur'an-ı Kerimi öyrənə və yaxud da öyrəndiyi halda dünyasını deyişə. Rasulullah digər bir kəlamında buyurur ki, sizin ən yaxşı və ən xeyirliviz o insanlardır ki, Qur'anı öyrənib və digərlərinə də öyrədələr. Yuqra fihil Qur'an وَيُذْكَرُ اللّٰهُ عَزَّ وَجَلْ ف۪يهِ تَكْسُرُ بَرَكَتُهُ وَتَحْضُرُهُ الْمَلَائِكَةِ وَتَحْجُرُهُ الشَّيَاطِينَ Həzrət Əl-Əl-Əsəlatü Vəsəlam buyurdu ki, o ev ki, o evdə Allah kəlamı tilavət oluna, o evdə Allah yad oluna, o evin bərəkəti çoxalar, o evə mələikələr gedgəl eləyərlər. Və təhcuru şəyatin, şeytanlar isə o evdən uzaqlaşarlar. Həzrət digər bir kəlamında insanlara üz tutaz biləcək bəlaların qarşısını alan amillərdən birini bəyan edir ki, o uşaqlardır ki, o uşaqlar Allah kəlamını öyrənələr. Vəl-villanu yətəalləmunəl Qur'an. O uşaqlar ki, Allah kəlamını öyrənələr, Allah kəlamını təlim alalar. Allah Teala bu uşaqlara xatir, insanlara gələ biləcək bəlanı onlardan dəf eləyib və uzaqlaşdırar. İmam Mühəmməd Baqir əleyhissalatü vəssalam kəlamında bəyan eləyir ki, Qur'an oxuyan insanlar bir neçə qisimdir və onların ən yaxşısı və Allah-u Teala yanında qiymətli və dəyərli
hörmətli olanlar bu insanlardır ki, Qur'anı oxuyurlar və Qur'anı oxumaqdan hədəfləri Allaha yaxınlaşmaq və Allah Taalanın göstərişlərini öz həyatlarında icra eləmək olar və qəlblərinin, yürəklərinin malicəsini Qur'an-ı Kərimdə axtarıb, tapıb və şəfalarını Allah kəlamından diləyən insanlardır. Bu insanlardır ki, bu niyyətlə Allah kəlamını tilavət edər, Allah Taala bu insanların bərəkətinə insanların nazil ola biləcək bəlalardan uzaq eləyər. Fəbi ulaikə yədfəullahul əzizul cəbbar əl-bəla. Allah Taala bu insanların sayəsində bəlanı dəf edər. Və bi ulaikə yudilullah əzzə və cəl minəl əda. Bu insanların sayəsində Allah Taala düşmənlərin şərrini özlərinə qeytərər. Və bi ulaikə yunəzzilullah əzzə və cəl əl-qeysə minəs-səmə. Və bu insanların sayəsindədir ki, Allah Taala asimandan öz rəhmət yağışını nazil eləyər və bütün təbiət bunların bərəkətindən istifadə eləyərlər. Qur'an-ı Kerim həqiqətdə Allahın insanlarla etdiyi söhbətdir. Peyğəmbər sallallahu aleyhi və aleyh buyurdu ki, İza əhəbbə əhədukum ən yuhəddisə rəbbəhu fəliyəqrə əl-Qur'an. Sizlərdən hər biriniz əgər Allah Taala ilə həmsöhbət olmaq istəyirsinizsə, mütləqdir ki, Qur'an-ı Kerimi tilavət edin. Qur'an-ı Kerimi tilavət etdik, dedi ki, insan Allah Taala ilə həmsöhbət olur və Allah Taala insanla danışır. Hədislərdə bəyan olunur ki, Qur'an-ı Kerimi oxuduqda onu tez xətm eləməyə cəhd eləmiyoruz. Hədəfimiz onu surənin axırına çatmaq və Allah kəlamını tamamlamaq olmasın. Onu tərtillə, kəlmə bə kəlmə, aydın oxuyaraq və düşünə-düşünə təfəkkür edərək Allah kəlamını tilavət edin. Allah Taala bu gözəl xüsusiyyətlərə sahib çıxmağı bizlərə də nəsib eləsin inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.